Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Professor Cəmil Həsənlidir. Cəmil bəylə ölkə gündəmini müzakirə edəcəyik. Cəmil bəy, xoş gəlmişsiniz. Xoş günüz olsun. Bu arada, əziz tamaşaçılar, verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və rəy və təkliflərinizi də yazmağı unutmayın. Cəmil bəy, prezidentin son təyinatları ilə bağlı sərəncamları oldu və sizin bu sərəncamlarla bağlı fikrinizi öyrənmək istədik. Ümumiyyətlə, bunu islahat adlandırmaq olarmı? Bilirsiniz, cəmiyyət hakimiyyətdən islahat gözləyir və islahatlar ölkənin siyasi, iqtisadi, sosial həyatında ciddi, kardinal dəyişiklikləri özündə ehtiva etməlidir. Bu son kadr dəyişikliyi ilə bağlı baş verənlər nəinki islahat deyil, heç islahat anlayışı belə yaratmır. İkinci bir tərəfdən də bir sıra politoloqlar bunu müxtəlif cür qiymətləndirirlər. Nə bilim, rəşirovqa adlandıran var, öbürsü islahata doğru yolun açılması kimi dəyərləndirənlər var. Mənə elə gəlir ki, bu olsa-olsa o el arasında şaşqı deyilləri, rustaması. Bu şaşqıya bənzər o sürətli gedişləri özündə əks elətdirən bir oyun növüdür. 25 ildir deməli Ramil Usubov ölkənin Daxili İşlər Nazirliyinə rəhbərlik edibdir. Və bu 25 il ərzində faktiki olaraq daxili işlər orqanları konstitusion nəzarətdən çıxıb və deməli ssenariləşdirilmiş əməliyyatlar həyata keçirilib. Bu əməliyyatların obyektivlik görüntüsü yaratmaqdan ötürü hətta polis işçiləri belə qurban verilibdir, əməliyyatlar zamanı güllələnibdir. Onlarla insanların polis idarələrində döyülüb öldürülməsi haqqında, istintaq altında vəhşicəsinə döyülməsi və həyatını itirməsi haqqında faktlar vardı. Və bir adam əlbəttə 25 il eyni vəzifədə işləyəndə nəticəsi elə belə olmalı idi. Ona görə də burada dəyişiklik edilmək zərurəti var idisə, bunu cəmiyyətin gözləntiləri istiqamətində etmək lazım idi. Yəni, naziri çıxart birinci mavini, yəni onun siyasətinin tərkib hissəsi olan və işgəncələr məsələsində ondan daha önə çıxan, daha qabağa gedən deyək, birinci mavini onun yerinə qoymağın nəyi islahat ola bilər? Bu, eyni siyasətin davamıdır. Bir də ki, bilirsən, islahat dediyim kimi cəmiyyətin köklü məsələlərinə nüfuz etməlidir. Bu, inzibati idarəçilik islahatlarıdır, siyasi sistemdə islahatlardır, iqtisadiyyatda azər-bazar münasibətlərinin təmin edilməsidir, sosial həyatda insanların rifahlı həyatını özündə əks elətdirən deməli reformalardan ibarət olmalıdır. Bunlar hamısı kosmetik dəyişikliklərdir və bu dəyişikliklər ölkədə irəliyə doğru deyil, əslində geriyə doğru addımı özündə ehtiva edir. Və məsələn, tutalım deyək ki, Mədəd Quliyevin Dövlət Təhlükəsizlik Xidmətinin sədri vəzifəsindən azad edilib. Hələ bərpa edilməyən bir nazirliyə nazir təyin edilməsini necə islahat adlandırmaq olar? Və yəni, islahat dövlətin və millətin maraqların özündə ehtiva etməlidir. Şəxslərin maraqların özündə ehtiva etməməlidir. Şəxslərə görə nazir postu açmaq, şəxslərə görə nazirlikləri dağıtmaq, şəxsi deyək, təyinatlara görə 6 ay bundan əvvəl ləğv edilmiş nazirliyi bərpa etmədən
öncə həmin nazirliyə nazir təyin etmək bu dövlət anlayışının şübhə altına alınmasıdır. Yəni, vaxtilə Fransada, səhv eləmirəmsə, 13-cü ya 14-cü Lidovik dövründə bir ifadə vardı, dövlət mənəm. Və söhbət əgər Azərbaycanın daxili inzibati sosial həyatının yaxşıya doğru dəyişilməsindən gedirsə, imici yaxşı olan, hələ korrupsiyaya bulaşmamış, işgəncələr məsələsində adı çıxmayan, ondan sonra cəmiyyət arasında peşəkarlıq xüsusiyyətlərinə görə seçilən adamların təyinatına üstünlük verilməli idi. Amma İlham Əliyev necə qəfil seçki keçirmişdirsə, eləcə də qəfil deməli təyinatlar edir. Amma təyinatlar nədir? Bu dediyim kimi heç rakirovkada deyil. Rus damasında, bilmirəm, siz oynamışsınız ya yox, orada bir gediş var, o hansısa daşı vurmaq üçün məqam yetişibsə, sən onu vurmursansa, orada deyirlər, fokkum var və sənin daşı götürürlər. Bu Müdafiə Sənayesi Nazirliyi ilə bağlı baş verənlər bu Rus damasındakı o fokka bənzəyir və bu bütövlükdə bu kadr dəyişikliyi nəinki islahat elementlərini özündə əks etdirmir, o gözü bağlayıcı fokus göstərmək zatları var, müxtəlif tədbirlərdə nə bilim nəyinsə içərisindən nəsə çıxardırlar, fokus göstərirlər və burada əl itiliyinə böyük ehtiyac var. Təxminən bizim ölkəmizdə elə bir şey baş verdi. Cəmil bəy, bu təyinatları hakimiyyət daxili qruplaşmaların mübarizəsi kimi qələmə verənlər də var və belə bir ifadə getdi ki, mətbuatda Rusiya meyillilər qalib gəldi. Siz bunu necə dəyərləndirirsiniz? O hakimiyyət deyilən şey ki var, nə bilim, o quruşlaşmalar deyirsiniz, o birisi deyirsiniz, hakimiyyət daxilində nə bilim, regionallar, kreativlər, o birisi, bu birisi deyirsiniz. Bunlar hamısı şərti xarakter daşıyır və ölkədə İlham Əliyevin avtoritar hakimiyyəti hökum sürür. Yəni, kiminsə cəsarəti yoxdur ki, İlham Əliyevin siyasəti ilə bağlı desin ki, bunu eləmək olar, bunu eləmək olmaz. Ölkədə yer edilən siyasətin başında İlham Əliyev dayanır. Cəmil bəy, Ramil Usubovdan danışdı. Ramil Usubovun Təhlükəsizlik Şurasının katibi təyin olunmasını onun xidmətlərinə görə təşəkkür kimi qiymətləndirənlər var. Səhv etmirəmsə, Şuraya katibliyi əvvəl Ramiz Mehdiyev olub. Ümumiyyətlə, bu təyinatı necə qiymətləndirirsiniz? Bilirsiniz, mənə elə gəlir ki, İlham Əliyevin və İlham Əliyevdən əvvəl onun atasının da Ramil Usubovun qarşısında müəyyən, belə deyək də, borc, belə hesab eləyək, borcu var. Çünki bu repressiv hakimiyyətin qorunub saxlanılması bilavasitə Ramil Usubovun çiyinlərində olub və bu Daxili İşlər Nazirliyi konstitusion nəzarətdən çıxardıb ailənin maraqlarına tabe edən, ölkədə onu repressiv rejimə çevirən və işgəncələri, narkotikanı Daxili İşlər orqanlarının deməli sifətinə çevirən və Daxili İşlər Nazirliyinin kadr potensialını acınacaqlı vəziyyətə, müəyyən mülahizələrə görə acınacaqlı vəziyyətə salan bilavasitə Ramil Usubovdur. Nəyə görə? Deməli, bilavasitə, deməli, baxın, niyə ölkədə deməli, kriminal hadisələrin sayı çoxalıbdır? Qazaxda hadisə baş verdi. Məsələn, tutalım deyək ki, Rüstəm Usubov deyir ki, bu ailələr arasında deməli, baş verən münaqişədir və əlavə edir ki, rayon rəhbərliyi, rayon polis idarəsi, rayon prokurorluğu bunlarla söhbət edibdir.
Əgər belə bir məlumat, deyək ki, hüquq mühafizə orqanlarında varsa və qabaqcadan bu barədə hüquq mühafizə orqanlarında məlumat varsa, necə ola bilər ki, tərəflərdən biri Kalaşnikov əldə eləyir və o qədər adamı qətlə yetirilir. Yaxud elə lap bu yaxınlarda, təxminən bir 3-4 həftə bundan əvvəl Binəqədidə hadisə baş verdi və şəhərin ortasında günün gün orta çağı maşınlar bir maşının qarşısını kəsdi və adamı maşının içərisində güllələdilər və hətta orada o hadisəni törədənlərdən yaxud hadisənin iştirakçısı olanlardan biri az əvvəl həbsdən azad edilmiş şəxsdir və ölüm hadisəsinə görə həbs edilmiş şəxs olub. Həmin məsələ ilə bağlı olan. Həmin məsələ ilə bağlı, ölüm hadisəsi ilə bağlı olan şəxslərdən biri olubdur və sadəcə olaraq o hüquq mühafizə orqanlarında yaranmış korrupsiya və rüşvət mexanizmindən istifadə edərək cəzasının çox az bir hissəsini çəkib və azadlığa çıxıbdır. Biz bilirsiniz, istintaq altında nə qədər insanlar şikəst edilibdir, nə qədər insanlar məhv edilibdir və faktiki olaraq Daxili İşlər Nazirliyinin orqanlarında, müxtəlif orqanlarında, rayon idarələrində və Bakıda o banda del deyilən idarədə faktiki olaraq işgəncə laboratoriyaları yaradılıbdır. Bu işgəncə laboratoriyalarının yaradılması bilavasitə Ramil Usubovun xidmətidir. Yəni, onun nazirliyi devrində bu yaradılıbdır və insanlara qarşı faktiki olaraq orta əsr cəza metodları tətbiq edilibdir. Məsələn, çox vaxt 37-ci ilə bunu müqayisə eləyirlər. Orada müqayisənin uyğun gəlməyən bir tərəfi var ki, 37-ci ildə rəsmi hakimiyyət müstəntiqlərə işgəncə altında ifadə almağa rəsmən icazə vermişdilər. İndi isə bu qanunsuzdur. İndi isə bu cinayət xarakteri daşıyır. Bax, fərq bundadır. Ona görə də, məsələn, əgər xatırlayırsınızsə, o Hacı Məmmədovdan bağlı. Məsələ, əslində Ramil Usubovun məsələsi Hacı Məmmədov bandası aşkarlananda həll olunmalı idi. Çünki bu, dövlətin rəsmi Daxili İşlər Nazirliyinin tərkibində insan qətilləri və insan oğurluğu ilə məşğul olan cinayətkar bir qrupun aşkarlanması ilə bağlı idi və çoxlu insan qətilləri olmuşdu, insan oğurluqları olmuşdu, imkanlı şəxslərin özləri ya övladları oğurlanmışdı, onlardan pul tələb edilmişdi və bunun yadrosu da bilavasitə Daxili İşlər Nazirliyində fəaliyyət göstərirdi və bu boyda böyük həngamədən sonra Ramil Usubovun Daxili İşlər Nazirliyi, naziri vəzifəsində saxlanması ümumiyyətlə nonsens idi. Amma neynədir? Çox rahat bir açıqlama verdi. Məsələn, tutalım deyək ki, o Dağıstandan bir təqib olunan, burada həbs olunmuş bir şəxs var idi və səhv eləmirəmsə, o devirdə ANS müsahibəsində dedi ki, mən cənab Heydər Əliyevin göstərişi ilə onu bir yerdən başqa yerə aparmaq adı ilə yolda biz onu açıb buraxdıq. Bu, Abuzər ya Abizarov adında bir şəxsdir. Ya Nardaran əməliyyatı keçiriləndə, ümumiyyətlə, Ramil Usubov özünü sığortalamağı yaxşı bacarırdı. Nardaran əməliyyatından dərhal sonra açıqlaması olub, bildirdi ki, əməliyyat cənab prezidentin göstərişi ilə keçirilibdir. Yəni, həmin an özünü sığortaladı. Yəni, mənlik deyil. Mən burada icraçıyam. Amma bilirsən, nazir postu, konstitusion postu. Burada kimin göstəriş verməsindən asılı olmayaraq, qanundan kənar bir şey icra edirsənsə, bu özü də cinayət xarakteri daşıyır.
Cəmil bəy, təyinatlarla bağlı son sualımı verim. Əli Nağıyevin Dövlət Təhlükəsizlik Xidmətinə rəis gətirilməsi ilə bağlı belə bir fikirlər var ki, bu Eldar Mahmudovun hələ də təsir qüvvəsini itirməməsidir. Ümumiyyətlə, onun təyinatı ilə bağlı nə deyə bilərsiniz? Dünyada bir təcrübə var. O təcrübə nədən ibarətdir? Təhlükəsizlik orqanlarında özün doğrultmayan, yəni o istiqamətdə yetərincə peşə hazırlığı olmayan, fəaliyyəti mövcud tələbləri yerinə yetirməyən adamlar ki olur, onları bir qayda olaraq polis orqanlarına göndərirlər. Bizim ölkədə isə tamamilə tərsinə hadisələr baş verdi və keçmiş və yaxud fəaliyyətdə olan polis işçilərinin Milli Təhlükəsizlik Nazirliyində rəhbər vəzifələrə gətirilməsi ölkənin təhlükəsizliyinə böyük ziyan vardı. Mən az adamlardanam ki, bunu deməyə mənim haqqım var, çünki o təyinatdan sonra mənim Milli Məclisdə çıxışım olub. Və həmin çıxışda mən o sonra göz baş verəcək təhlükələrin anonsunu vermişdim o vaxtı və demişdim ki, bu təyinatlar ölkənin təhlükəsizliyinə böyük zərbə vuracaq. Bu qədər polis işçisinin Milli Təhlükəsizlik Nazirliyində, təhlükəsizlik orqanlarında rəhbər işə gətirilməsinin bu ölkə bədəlin ödəməli olacaq. Və bu belə də oldu. Yəni, ölkənin təhlükəsizlik maraqları qaldı tamamilə bir tərəfdə. Orada, deməli, mal-mülk uğrunda mübarizə, bazar uğrunda mübarizə, iş adamlarının kütləvi şəkildə, deməli, təhlükəsizlik orqanlarına dəvət edilməsi, külli miqdarda, deməli, vəsaitlərin rüşvət və korrupsiya yolu ilə alınması, hətta nazirliklər arası deməli korrupsiya prosesi dərinləşdirdi. Bilmirəm, yadınızdadırsa yox, rabitə işi ilə bağlı maraqlı məqamlar açılmışdı və orada deyilirdi ki, yəni nazir Əli Abbasov yazılı və şifahi ifadələrində etiraf edirdi ki, onlar özləri götürdükləri paketdən əlavə, məsələn, bəlli bir məbləğ, ayda 100 min dollar, nə bilim, tutduğu vəzifələrin dərəcələrinə uyğun olaraq da aylıq paketləri də Milli Təhlükəsizlik Nazirliyinə göndərirdi. Və yəni, bu elə bir prosesdir ki, bunu ölkənin Milli Təhlükəsizlik Nazirliyi yuxarı instansiyanın, yəni onun tabe olduğu instansiyanın, indiki anda da bu instansiya İlham Əliyevdir. Onun xəbəri olmadan, yəni hər ay eyni şey təkrar olunur. Xəbəri varsa da bu ölkə üçün çox böyük həqarətdir, yoxsa da rüsvayçılıqdır. İkinci bir tərəfdən, məsələn, bilirsiniz ki, YAP-ın öncüllərindən biri Tağı Əhmədovun rəsmi müraciəti olmuşdu, ondan 3 milyon dollar həcmində rüşvətin hardan, necə, kimlər tərəfindən, kimə verilməsi ilə bağlı detalları ilə deməli, açıqlamaları olmuşdu. Nə o rüşvəti alan barədə araşdırılma aparıldı, nə də o rüşvəti verən barədə araşdırılma aparıldı. Cavab isə bundan ibarət oldu ki, bizdə məlumat var idi ki, Tağı Əhmədov hər 4 jetondan birini götürür, mənim seyir. Bu bilirsiniz, o Azərbaycan hüququnda bir hüquqi məzhəkə var. Vəziri Xan Lənkəranda Axundov tərəfindən hələ təxminən bir əsr bundan qabaq olmuşdu. Deməli, elə bil ki, ölkə həmin qaydalarla idarə olunur. O, sənin atın gözünü çıxardıbsa, sən də ged onun atının gözünü çıxar. Deməli, bu deyir ki, məndən bu qədər 3 milyon pul almışdı. Bu da deyir ki, sən 4 jetondan birini uğurlayırdın. Bir polis işçisin, bir polis komandasın oradan kənarlaşdırıb, ayrı bir polis komandasın gətirdi ora. Yəni, ömründə təhlükəsizlik orqanlarında işləməmiş.
təhlükəsizlik orqanlarında peşə hazırlığı olmayan, təhlükəsizlik orqanları barədə siyasi, deyək, hüquqi peşə hazırlığı olmayan bir adamın yenidən o dövlət təhlükəsizlik xidmətinə rəhbər gətirilməsi və bu təyinat nəticəsində son dərəcə acınacaqlı hadisələrin baş verməsi Mədət Quliyev o orqana rəhbərlik etdiyi devirdə heç kəs təminat verə bilməz ki, ölkənin təhlükəsizlik deyək, anlayışı irəli getdi. Ölkənin təhlükəsizlik anlayışı xeyli geri getdi. Məsələn, bu onun rəhbərliyi devrində təxminən 40-a yaxın adam, Azərbaycan vətəndaşı heç bir istintaq aparılmadan, məhkəmə qərarı olmadan terrorçu adı ilə güllələndi. Yəni, faktiki olaraq deməli, adım qoydular terrorçunun məhv edilməsi, halbuki təhlükəsizlik orqanlarının, Daxili İşlər Nazirliyi orqanlarının borcu idi ki, doğrudan da bu terrorçu idisə, onu tərk silah edib əlaqələrini örgənmək və daha geniş miqyasda deməli, terror şəbəkəsini müəyyənləşdirmək bunların peşə borcu idi, vəzifə borcu idi. Bunu etmək əvəzinə, məsələn, Nasan yolun tapdılar və adamları öldürüb kiminsə çiynindən avtomat asırdılar, kiminsə əlinin içinə tapança qoyurdular. Nə bilim, öldürülən adamların hətta içərilərində eləsi var ki, bugünə qədər, 8 aya, 1 il bundan qabaq öldürdü, bugünə qədər adamın cənazəsi, deməli, öldürülən şəxsin yaxınlarına, qohumlarına, ailə üzvlərinə verilməyibdir və bu belə bir şəraitdə deməli bu Mədət Quliyevin uzun davam etməsi əlbəttə daha acınacaqlı faciələrə gətirib çıxarda bilərdi və biz bir halda bu sizin sonuncu sualınızdursa Mədət Quliyevlə bağlı məsələni yekunlaşdıraq və sanki bunlar Mədət Quliyevin deyək bir neçə saat işsiz qalmasından ehtiyat edirdilər. Mövcud olmayan nazirliyə bunun nazir təyinatını verdilər, ondan sonra nazirliyi bərpa elədilər və bir gecədən sonra, yəni səhərsi də Mədət Quliyevi gətirilib yeni bərpa olunmuş nazirliyin kollektivinə təqdim elədilər. Bu kollektivi hardan yığdılar? O əmirləşməni, məsələn, nazirliyin nazir müavinləri var, aparatı var, idarə rəisləri var, nə bilim, şöbə rəisləri var. Yarım gün ərzində bu aparatı necə formalaşdırdılar, hardan gətirdilər? Yəni, bütün bunlar hamısı dövlətin ələ salınması kimi bir şeylərdir. Yəni, normal şəkildə Mədət Quliyevi harasa təyin edə bilərdilər. Sadəcə olaraq Azərbaycanda Müdafiə Sənayesinin Nazirliyi deyilən bir nazirliyə ehtiyac yoxdur. Çünki müasir silah texnologiyaları o qədər sürətlə inkişaf eləyir ki, həmin inkişafın qarşısında Azərbaycan nəyi istehsal edə bilər? Faktiki olaraq Azərbaycanın silah arsenalı idxalın üzərində oturubdur. Və o daxildən, nə bilim, ola bilsin ki, indi vedra, xəkəndə, süpürgə, ondan sonra geyim şeyləri, nə bilim, bu tipli şeylərə ehtiyac ola bilər. O da həmin o yenidən ləğv edilən səhmdar cəmiyyətin Azərsilah səhmdar cəmiyyətinin cəmiyyəti vasitəsilə bu şeyləri etmək olardı. Yəni, deməyim bilirsən nədir? Deməyim ondan ibarətdir ki, dövlət strukturları dövlətin maraqlarına görə deyil, şəxslərin maraqlarına görə ya ləğv edilir, ya təsis edilir. İndiki anda o Mədət Quliyevlə bağlı həmin hadisə baş verdi. Cəmil bəy, güc strukturlarından danışdıq. Daha bir güc strukturu olan Müdafiə Nazirliyinin rəhbəri Zakir Həsənov bu günlərdə cəbhədə baş verənlərlə bağlı açıqlama verərkən belə bir ifadə işlətdi ki, beynəlxalq vəziyyət hərbi əməliyyatların başlanmasına imkan vermir.
Sizcə bu bəyanat nə qədər ciddi bir bəyanatdır? O, doğrusu Zakir Həsənovun son açıqlamaları və onun publika qarşısında çıxışları çox adamları məyus etdi. Yəni, nə qədər ki, danışmamışdı ona bir... heç olmasa sakit bir şəkildə adamların müəyyən hissəsində daxili bir simpatiya var idi. Bu danışandan sonra və bu özün cəmiyyətə təqdim edəndən sonra adamların böyük bir hissəsi məyus oldular. Yəni, hansı fikrin, hansı düşüncənin daşıyıcısı Azərbaycanın deməli, Müdafiə Nazirliyinə rəhbərlik edir. Əlbəttə, o açıqlamaların içərisində yalnız deməli, beynəlxalq şəraitlə bağlı məsələ deyil. Eyni zamanda, məsələn, tutalım deyək ki, nazirin cəbhə bölgəsinə getməsi və bəlli bir məsafədən irəli getməməsi, ki, güya bu məsafədən uzağa ermənilərin uzaq vuran topları, yaxud nə bilim, silahları vura bilməsinlər. Bu son dərəcə gülünc, yəni bu şeylərin Müdafiə Nazirinin dilindən səslənməsi biraz belə lətifəvari bir şeyləri andırırdı. Biz əlbəttə, biz Azərbaycanın güclü ordusunun olmasında, yetkin ordusunun olmasında, torpaqları azad etmək qüdrətinə, cəsarətinə malik olan ordusunun olmasında maraqlıyıq. Amma bilirsiniz də, ordu ilə bağlı, deməli, bu Azərbaycan landramı artı aşkarlananda, orada ordu ilə bağlı da çox neqativ deməli, məqamlar üzə çıxdı. Məlum oldu ki, Müdafiə Nazirliyi də offshore hesablara natəmiz əyri yollarla pul keçirən deməli, dövlət qurumlarının içərisində olubdu. Zakir Həsənovun birinci işi bunu araşdırmaq idi. Çünki ərazisi işğal olunan bir ölkənin Müdafiə Nazirliyi əyri yollarla, natəmiz yollarla, gizlin yollarla, şəxsi offshore hesablara vəsait köçürürsə, ölkənin müdafiə xərcləri, deməli, xaricdəki offshore hesablara köçürürsə, bunun bircə adı var, vətənə xəyanət. Yəni, ərazisi işğal olunan ölkədə bundan böyük vətənə xəyanət hadisəsi yoxdur və bunu heç ayrı yerdə də axtarmaq lazım deyil. O ki, qaldı beynəlxalq şərtlərə. Doğrusu, Zakir Həsənovun çıxışın təhlil edəndə onun hansı düşüncənin daşıyıcısı olduğu barədə rahat məlumat ala bilirsən və əslində beynəlxalq şərait düzgün təhlil edilsə, indi Azərbaycan torpaqlarını azad etmək üçün yaranmış beynəlxalq şərait heç vaxt əvvəlki devirlərdə mövcud olmayıb. İndi beynəlxalq şərait buna daha əlverişli deməli, imkanlar yaradır. Birinci, regional şərtlər. Regional şərtlər ondan ibarətdir ki, Azərbaycanda marağı olan üç böyük devlət var da, Rusiya, Türkiyə, İran. Biz bu üç bucağın arasında yerləşirik və Rusiya 5 il bundan qabaq, 10 il bundan qabaq olduğundan daha zəifdir. Dünya tərəfindən izolyasiya edilib. Rusiyaya beynəlxalq təzyiqlər böyükdür. Və Rusiya artıq əvvəlki qaydada regionda və sərhədyanı ölkələrdə hərəkət edə bilmir. Ən azından Ermənistan hadisələri göstərdi ki, vaxtı ilə deyək, Ukraynada at oynadan Gürcüstana 2008-ci ildə Qoriya qədər müdaxilə edən Rusiya Ermənistan kimi strateji müttəfiqində baş verən hadisələrə müdaxilə etmək imkanına malik olmadı və Rusiyanın tərəfdarları faktiki olaraq hakimiyyətdən uzaqlaşdırıldı. İran İslam inqilabından sonra ən ağır tarixin yaşayır. Bilirsiniz ki, beynəlxalq izolyasiya ilə üzləşibdir və həmin deməli
İrana qarşı qoyulan embargo ölkənin içərisində böyük iqtisadi maliyyə çətinlikləri yaradıbdır və beynəlxalq birlik heç vaxt İrana qarşı bu qədər həmrəy şəkildə siyasət yürütməyibdir. Türkiyəyə gəldikdə isə Türkiyədə nə baş verməsindən aslı olmayaraq, bütün bu müstəqillik devrində bizim istinad elədiyimiz, söykənəcəyimiz bir ölkə var, o da Türkiyədir və Türkiyədə bu torpaqların azad edilməsinə tərəfdardır. Zakir Həsənov hansı beynəlxalq şəraiti nəzərdə tutur? Bəlkə bizim bilmədiyimiz ayrı bir beynəlxalq şərait var, onu nəzərdə tutur. Amma söhbət göz önündə olan beynəlxalq şəraitdən, regional şərtlərdən gedirsə, vəziyyət, deməli, Zakir Həsənovun dediyinin əksinədir. Burada bilirsiniz, o ordu ilə bağlı, əlbəttə, Azərbaycan ordusu ölkənin işğal altında olan ərazilərin azad etməyə hazır olmalıdır. Bunlar bunu vəd edirlər, amma həmişə lazımı gözləyirlər. Və görünür, Zakir Həsənovun gözlədiyi lazım da hələ gəlib çıxmayıb. Cəmil bəy, maaşların artırılması barədə sərəncam imzalandı. Buna sevinənlər də oldu, amma ekspertlər bildirdi ki, bu bahalaşma və inflyasiya davası gətirə bilər və belə deyək, belə bir fikirlər də oldu ki, neftdən külli miqdarda gəlir əldə edən bir ölkə üçün bu rəqəm də hətta gülüncdür. Siz bunu necə şərh edərsiniz? Mənim birinci yanaşmam ondan ibarətdir ki, biz Milli Şura olaraq əhalinin bütün kateqoriyalarının, əmək haqlarının artmasına həmişə tərəfdar olmuşuq. Nəinki tərəfdar olmuşuq, bu bizim tələblərimiz sırasına daxil olubdur. Yəni, biz bu günləri əmək haqqı artanları mühakimə etməməliyik. Hökuməti mühakimə etməliyik ki, əhalinin qalan kateqoriyalarını niyə əmək haqqını artırmayıbdır və xüsusilə o minimum əmək haqqının artmasının 250 manat həddinə çatdırılacağı müəyyən bənədə az təminatlı ailələrin gəlirlərinin bəlli bir həcmdə artmasına gətirib çıxaracaq. Amma bununla bağlı, əlbəttə, vəziyyət hökumət təhlilçilərinin dediyi kimi deyil. Məsələn, hökumətin iqtisadiyyat dərvişləri, maliyyə dərvişləri belə bir xalq arasında fikir formalaşdırmaq istəyirlər ki, bu sonuncu sərəncamlardan sonra biz MDB məkanında ikinci yerə çıxmışıq. Yəni, sosial həyat şərtlərinin göstəricilərinə görə ikinci yerə çıxmışıq. Birincisi, bu artımların, real nəticələrin əhali hələ oktyabr ayında görəcək. Sentyabrdan qüvvəyə minir, oktyabrın birinci 10 günlüyündə bunun real nəticələrini görəcəklər. Və həmin o real nəticələr hiss edilənə qədər həmin o MDB məkanında nələr baş verəcək? O cümlədən bizim ölkədə nələr baş verəcək? Bunu nəzərə almırlar. Kim təminat verir ki, həmin o MDB ölkələrində əmək haqları artmayacaq? Məsələn, Qazaxıstanda yeni prezident gəlib və mən gördüm, məsələn, Euronews-a müsahibəsi oldu. Müəyyən ümid verici bir şeylər söylədi. Özbəkistanda eyni proses gedir. Deyək ki, Ukraynada Zelenski gəldi və digər MDB ölkələrində, Gürcüstanda bilirsiniz ki, indi artıq deməli, ölkənin içərisində ziddiyyətlər kəskinləşmək üzrədir və bu müddət ərzində həmin müqayisə edilən MDB məkanında ciddi dəyişikliklərin olması qaçılmazdır. Və ona görə də bugündən, yəni 4 ay bundan sonra insanların əlinə gəlib çatacaq vəsaitləri bugünləri MDB məkanında ikinci elan etmək biraz iqtisadi təsəvvürlərdən, iqtisadi dəyərləndirmələrdən uzaq nəticədir və buna bir pafosla inqilabi, islahat paketi, belə şeylər də deyirlər.
ölkədə əhalinin faktiki olaraq yarısı işsizdir. Bu işsizlər hansı formada bu əmək haqqı artımlarından faydalanacaq? Bu çox ciddi məsələdir. İşsizlərə yardım verilməsi barədə heç bir deməli sərəncam yoxdur. Əgər biz bunu deməli sosial cəhətdən maaş artımına diqqət yetirsək, şəhər əhalisinin əmək haqqı artıb, kənd əhalisininki artmayıb. Bu çox ciddi bir göstəricidir. Yəni, nəzərə alsaq ki, kəndlərdə işsizliyin sayı da çoxdur. Həm işsizliyin sayı çoxdur. Həm də təsəvvür edin ki, bax, adı çəkilən nazirliklər, komitələr, idarələr, şirkətlər, birliklər, ta Mərkəzi Seçki Komissiyasına qədər, Akademiyanın rəyasət heyətinə qədər, bunlar hamısı şəhərlərdə yerləşən idarələrdir. Bəs bu biçarə, acından qırılan, çörək tapmayan, iş tapmayan kəndə əhalisinin taleyi necə olacaq? Və bilirsiniz ki, ölkənin yarıya qədəri, əhalinin yarıya qədəri kəndlərdə yaşayır, heç bir iş yoxdur. Maarif, səhiyyə sahəsində çalışan insanların böyük əksəriyyətinin bu əmək haqqı artımından kənarda qalmasıdır. Məsələn, maarif sahəsində nədir? Testdən keçən müəllimlərin əmək haqqı artırılır ki, yer gəlmişəm, bu ötən artımda da o artım olaraq şamil edildi. Bu artımda da o şamil edildi. Bunlar da aşağı-yuxarı bütün müəllimlərin hardasa bir 15%-in təşkil edir. Bəs qalan müəllimlər, yəni sən bunu testdən keçirməmisənsə, bu onun günahıdır. Yaxud testdən keçirmisənsə, niyə məktəbdə yetirməyibsə, niyə bunu məktəbdə müəllim kimi saxlayırsan və saxlayırsansa, bunu niyə cəzalandırırsan, məsələn, niyə bunun əmək haqqı artmır? Yəni, həmin əmək haqqını artırmaq lazımdır. Sabah testdən keçməyəndə, onun yerini testdən keçən gələndə, onu ona da şamil eləmək lazımdır. Ölkənin səhiyyə sistemi ən aşağı əmək haqqı alan bir sahədir. Və bu günləri həkimlərin, tibb işçilərinin, texniki personalının əmək haqları cüzidir və bütün bunları əmək haqqı artımından kənarda saxlamaq. Pensiyaçıların pensiya təminatı ilə bağlı artımların nəzərə alınmaması və əhalinin geniş dairəsinin bu əmək haqqı artımından kənarda saxlanması əlbəttə ciddi daxili narazılıq yarada biləcək bir məsələlərdən biridir. Kəmil bəy, təşəkkür edirəm vaxt ayırıb sağlığınıza ətraflı cavab verdiniz. Lütfən buyurun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Milli Şuranın sədri Professor Cəmil Həsənli idi. Sağ olun, sağ olun.